Zaqatala rayonunda tütünçülər bu il ciddi çətinliklərlə üzləşiblər. Əkdikləri tütün sortunun məhsuldarlığının çox aşağı olması onların işinə ciddi maneə yaradıb. Fermerlərin dediyinə görə onlara verilən tütün toxumu düzgün seçilməyib. Agrotexniki qaydalara tamamilə riayət olunsa da sahələrə əkilən tütün cəmi 80 sm, 1 metr boy atdıqdan sonra çiçək açır. Bu da artıq inkişafın dayanması deməkdir. Belə olan halda isə hər hektardan 12-16 ton əvəzinə 7-8 ton məhsul yığılır. Nəticədə fermerlər həm aldıqları krediti, həm də sahələrdə çalışan işçinin pulunu ödəyə bilmir. Fermerlər vəziyyətin nəzərə alınaraq götürdükləri kreditin ödənişində onlara güzəştlərin olunmasını tələb edirlər. Problemi fermerlərin öz dilindən eşidək. Demək, 4 ildir tütünlə məşğulam. Hər ildən necə lazım qulluq elə bir məhsul götürmüşü. Bu ilki ildə, yəni bir aprel ayından qulluq elədik bu tütünə. Bugünkü gündə tütünümüz düzgün toxum verilmədiyi üçün bizim bugünkü düzgün deyil bu bizim tütünümüz. Nə lazım qulluq eləmişik, məhsulumuz da budur. Göz qabağındadır, hər yerə müraciət eləmişik. Azad tütünə də məlumatımızı vermişik. Gəlib yoxluyub, baxıblar da, görüblər də, həqiqətən də bizim tüt məhsulumuz yoxdur. Xahiş edirik bu bizim bu borçlarımızı, xərclərimizi ödənməsində köməklik göstərsinlər. Əmin olaq ki, bu kadrlardan sonra fermerlərə lazımi köməklik göstəriləcək. Bahəddin Abdullaşımov, Ümid TV, Zaqatala. Bərdiş verir.